Xəbər verdiyimiz kimi, Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Başkomandanı Cənab İlham Əliyevin təsdiq etdiyi plana əsasən, sentyabrın 16-sından Müdafiə Nazirinin rəhbərliyi altında Azərbaycan ordusunun müxtəlif qoşun növləri, qisimləri, hərbi birlik və birləşmələrin iştirakı ilə geniş miqyaslı əməliyyat taktiki təlimləri keçirilir. Təlimlərə 10 min nəfərə qədər şəxsi heyət, 100-dən çox tank və digər zirehli texnika, 120 müxtəlif çaplı raket və artilleriya qurğusu, reaktiv yaylı atəş sistemi və minatanlar, 20-yədək ordu və cəhbə aviasiyası, eyni zamanda müxtəlif təyinatlı pilotsuz uçuş aparatları cəlb olunub. Təlimin niyyətinə uyğun olaraq, qoşunlar silah və texnikanın tətbiqi ilə dağlarda əks hücum əməliyyatının təşkili və keçirilməsi, düşmənin əsas qüvvələrinin darmadağın edilməsi məqsədi ilə qabaqlayıcı zərbələrin endirilməsi və strateji cəhətdən əlverişli rayon və hədlərin ələ keçirilməsi istiqamətində fəaliyyətlərin həyata keçirilməsi üzrə təlim döyüş tapşırıqlarını məşq edir. Mürəkkəb şəraitdə, dağ, meşə, qayalıq ərazilərdə və çətin radioelektron mübarizə mühitində keçirilən təlim zamanı ön və yandan keçmə dəstələrinin əsas zərbə qruplaşmaları, eləcə də artilleriya, aviasiya və döyüş düzülüşünün digər elementləri ilə qarşılıqlı əlaqədə fəaliyyətlərinin təşkili üzrə tapşırıqlar icra edilib. Təlimdə qoşunların idarə edilməsi vərdişlərinin təkmilləşdirilməsi, həmçinin döyüş, mənəvi, psixoloji və maddi texniki təminat məsələlərinə xüsusi diqqət yetirilir. Bütün fəaliyyətlər döyüş axışlı mərhələlərdən ibarət olmaqla döyüş vəziyyətinə maksimal uyğun şəraitdə müxtəlif poligon və təlim mərkəzlərində keçirilir. Bölmələr döyüş axışları və atəşlə manevrlar yerinə yetirərkən, əsas diqqət müasir silah və hərbi texnikanın tətbiqi ilə taktiki tapşırıqların icrasına yönəldilir.